Bəli dəyərliz izləyicilərimiz, biz e, nəhayət Göyçay'a gəldik, çatdıq. İndi hal-hazırda Göyçaydayıq və e, Vətən müharibəsi qazilərindən birinin evinə gəldik. Təbii ki, istəyərdik ki, yaxınlaşaq, müsahibəni alaq və bugünkü e, onun vəziyyətini öyrənək, sizlərə çatdıraq. Bugünkü müsahibəni Qazimiz, Vətən müharibəsi qazisi İsrafilov e, Turan Əhədovludur. Getdik. MÜZİK xəbərexpress.az saytının daimi izləyiciləri, biz az öncə söylədik ki, məxs xəbərexpress.az saytı olaraq 44 günlük müharibənin qəhrəmanlarını sizlərə təqdim edəcəyik və biz bu missiyanı üzərimizə götürdük. Mən təşəkkür edirəm. Ruhiya xanım Eldar qızına təşəkkür edirəm, xəbərexpress.az saytının rəhbərinə və hazırda həmin o 44 günlük müharibədə Məs əs e, belə deyim də, vətən sevgisi, vətən pərvərliyi və vətənin azadlığı uğrunda gedən o döyüşlərdə öz gücünü göstərən bir qazimiz var yanımızda. Mən istəyərdim ki, o qazimiz özü özünü təqdim eləsin və duyğular var da, insanın ürəyində olan duyğular var. Hansı ki, o duyğuları istəyərdi ki, xəbərexpress.az saytının mikrofonlarına söyləsin. Salam, əvvəla xoş gəlmisiniz. Allah canınıza sağələsin. Birinci növbədə şəhidlərimizə Allah rəhmət eləsin. Çin sınovada qazilərimizə Allah şəfa versin. Mən də onların içində olmaq şərəfi ilə. Belənsinə döyüş. İlkincə istəyərdi ki, adınızı, soyadınızı deyəsiz və təbii ki, qazilərimizi biz çəkəndə hər zaman onun yaşlarını da biz bilmək istəyirik ki, çünki izləyicilərimiz maraqlanır, hər zaman yazır ki, neçə yaşı var? Mən onlar da istəyir ki, təqdim eləyəsiniz. Hə İslamov Turan Əhəd oğlu. Mən ehtiyatlı olan Gəzir vəsifəsində döyüşlərdə iştirak etmişəm. Özüm Azərbaycan Avtomobil Yollarında sürücülük vəzifəsində işləyirəm. 31 yaşım var. Beləcənin ilk 21 günlən çağırılan günlərdə də ki, beləcə bütün Azərbaycanda olan gənclərin vətən sevgisi məndə içində olmaq şərti ilə o ruh hüsrəti ilə belə deyə, döyüşlərə Hı -hı. də döyüşlərə qatılmışıq. 21 günləndə iştirak etmişəm. Allah yanada birinci növbədə, yəni ən ən sıftdə də şəhidlərimizə rəhmət eləsin. Yəni şükür Allahın bu gününə ki belə 44 gününə hərbi iştirak elədik. Torpaqlarımızı düşmən taptağ altından azad elədik. Bu gününə də fəraliyyətə fərədlə... gətirdik. Xalqımıza gətirdik, dövlətimizə gətirdik. Siz haralarda döyüşmüsünüz? Mən döyüşdüyüm bölgə Suqovşan Talis istiqamətində olub. Goran hərbi ən salih hərbi san belə deyək, döyüş sönmüşdür. Bizim işimizin adı təminat olub. Ön cəphədən məsəl sündür. Bu döyüş gedən bölgəyə mermillərin vaxtı-vaxtında çap çatdırılması və oradan düşməndən əldə etdiyimiz belə deyək qənimətləri lazım olan yerə mövqeyə gətirmək. Bax bir sualım da var. Onu istəyirdim. Bax Ali başkomandanın əmri oldu və müharibə başladı. Səfərbərlik oldu və siz yola düşdünüz, getdiniz. E, hansı duyğularla getdiniz və e, siz e, bilirdiniz ki, nələr gözləyir və nələr gözləmir. Biz istəyərdik ki, bunlar da ətraflı siz deyin. Sənə belə deyək, hər kəsin ürəyində olan sevgi, torpaq sevgisi olub. Oradakı sıf qalib gəlmək niyyəti ilə yola düşmüşük və şükür Allahın böyüklüyünə görə getdik, iştirak etdik. Qalib olaraq da belədir aşiqam. Azərbaycan ordusunun, Azərbaycan dövlətinin ən yüksək dərəcədə təmsil edəci. Yəni belə içində olan sevgi də ki, torpaq sevgisinə olan sevgi, yəni həddi-hududu olmayan bir sevgidir. Döüş yoldaşlarınızdan istəyərdim ki, biraz danışın. Döüş yoldaşlarımda o, 39 heyətimiz olub təminat bölüyündə. Belədir ki, yaramın iminli bir şəhidimiz olub. Kərimov İsmail Qəbələ şəhərinin Tüntüllü çəndində. Cermob İsmail. Belə mənnə birlikdə 9 yaralı olub, iminni belə deyək bu düşmən hücumunun nəticəsində, yəni 9 nəfər xəsarət alıb. Beləcə 3 üç dəfə belə deyək, bu su Suqovşan-Talış istiqamətinə, yəni belə fəaliyyətimiz olub orada. Qurulla belə deyək, getmişik lazım olan vəzifə borcumuzu yetərincə göstərib dağlıq məşrütin təminatı. İmin düşmən bizi 4-cü belə deyə rəisimizi hazırlanan vaxtıq. İmin təminatı düzdür. Beynəcə necə deyim ki, o onlar istədikləri yəni belə necə ifadə edəyim bilmirəm. Nailiyyət olar şey edə bilmədilər. Yəni boş şeylərə vurdular. Yəni imin onlar Verlan karnatı vuramadılar. Biz özümüz özümüzü müdafiə elədik. Şükür Allah'ın yanadır birinci gündə. Belənsə bir az həyəcanlıyam danışamıram. İnan müharibənin günləri... ə, bax ə, bilirik həyəcanlısınız və o günləri xatırlayıırsınız və daha da həyəcanlısınız. Amma ə, təbii ki izləyicilərimiz istəyir ki bu sualları hı, hı. biz sizə verək. Ə, siz müharibənin neçənci günündə yaralandınız? Müharibənin 10 günündə yaralanmışam. Daha yani, belə Suqovşan istiqamətində gedən qızın döyüşdədi baxları. Hı. Ayın 6-sı sə oktyabrın 30 günü. Yəni belə 3-cü dərsən qayıdıb biz yenə yəni, dedim kimi 4-cü hücuma hazırlaşırdıq. Yəni bizim işimiz orada eee kamazlarla mərmərləri lazım olan yerə, qrat mərmərisi, toq mərməsinin lazım olan nöqtələrə çatdırmaq olur. Onun içindən yenə yəni, dedim kimi 39 heyətimizlə lazım olan qədər Orzumuzdan çıxmışıqdır. İddialı şey, yəni belənsə o deməkdir ki, mən yaralanmışam olardı məsələn işdə fəaliyyətdə. Dün axıra kimi lazım olan silah, sursatı vaxtı vaxtında bizim bölüyümüz aparıb təmin eləyib. təmin eləyib. Bəli. Və müharibədən geldiniz və yaralanmısınız. Biz istəyərdik ki, sizə verilən o fəxri adlar var, diplomlar var. Bunlar haqqında da biraz məlumat verin. Mənə belə deyək, cəsur döyüşçü medalı verilib bir də su qovşan istiqamətində olduğumuz medal verilib. Yəni belənsə obsi yoldaşlarımsa yəni, 39 yoldaşın 30-u, 29-u döyüşün axırına kimi iştirak ediblər. Düz 6-7 medalı onlara təqib olunub. Mən onlarla da fəxr edirəm. Xərtoda üçün bir dənə məcəsur döyüş medalı su qovşan medalı verilib. Yəni o medal belədir. Bütün orada döyüşən igidlərin adına olan medallardır. Biz orada belə deyək də yana yəni, yəni Şərtə doğru çev yana dediyim kimi iki medal mənə düşüb. O fəxr eləyirəm. 39 heyətimizdən 20-nin olduğum bölüyün heyəti ilə də fəxr eləyirəm Vest Azərbaycan ordusunun adına da. Bəli. Mən təşəkkür edirəm və ə, siz dediniz ki, bütün Azərbaycan ordusunun fəxr edirsiniz. Mən də bütün 10 milyon Azərbaycan adından deyirəm və dünyada yaşayan bütün azərbaycanlıların adından deyirik ki, ki Sizə təşəkkürümüzü bildiririk və sizlərin e, sayənizdə biz bugünkü gündə varıq və bugünkü gündə Azərbaycan tarix yazır. Bəli əziz izləyicilərimiz, mən onu qeyd etmək istəyirəm ki, vətəni vətən edən şəhidlərimizin qanıdır və vətəni vətən və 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 edən bax bucür bizim canlı qəhrəmanlarımızdır. Düşlər də, bəlkə son sözünü deməyi Azadlığa getməyüşün. Mən İslamın rəhətməktarı olunur. Turan İslamov, Turan atası. Bir müharibə iştirakçısı, bir qazinin atası olmaq nə duyğulardı? Çünki biz bunları öyrənməliyik. Ki, çünki sizin kimi qazi valideynləri var. Çünki sizin müraciətinizi biz onlara da çatdırmalıyıq. İstərdik ki bu barədə danışasınız. Mən öz oğlumla fəxr eləyirəm indi ki bu günçə gündə də o çox elə vətənpərvərlik, hamımız vətənpərvərlik. Mə də parsildə mən də gedib döyüşürdüm. Hə bu yaşda yana fəxr eləyirəm ondan. Allah sağlığını sağalsın balalarını böyütsün. Yəni indi o demək 4-cü de, sağ gəlib. Ancaq görək şəhidlərimiz var. O birinci günü 700 şəhid dostum ziyarət etlə təqiqçasın. Baş təşəkkürlər var. Ə, bizim hər zaman edə biləcəyimiz təşəkkürlərdir. Siz kimlərə təşəkkür eləmək istəyirsiniz? Rayonumuzun başçısı gəldi, Allah canını sağ, ziyarət elədi. Həkimlərimizə Allah onları həmişə pənahında sağlasın, ki, çünki onlar olmasaydı bunlar hamsi qan içirib itirib məhful olardı. Və ə, biz bildiyimizə görə Göyçay şəhər İcra başçısı Mehdi müəllim mütəmadi olaraq nəinki sizə, yəni bütün qazilərimizə, şəhid valideynlərimizə diqqət qayğısı var və istəyərdi ki, onların bura gəlişindən danışasınız. Onların göstərdiyi diqqətdən, qayğıdan danışasınız. Vallah onlar bura gələndə mən ürəyim də çırpınırdı ki, yəni rayonda bunlara maraq var ki, gəlirlər, yoxlayırlar. Həkim ayırıblar. Sonra idarəsin müdürü də gəldi. Öz Yəni yuqlayır təssiz. Ondan sonra biz də maraqlanır necədir? Necə, Necə dolanırsınız? Yəni bunlar hər hansı bir dəyərliyin diqqət qayğısıdır. Biz sizə təşəkkür edirik, amma ə, az öncə söylədik ki, mür, ə, müraciət var. Və o, o qazi ə, qazilərin valideynləri var ki, müraciət etmək lazımdır. Siz bir qazi atası kimi onlara nə müraciət edərlərdi? Onlara ancaq səbir diləyərəm. Allah özəl kömək olsun onlara. Tez qalxsın ayağa. Dövlət də onların arxasında durub. Quru duyuruq. Elə prezidentimizlə, Nəmehrivan xanımla, İlham Əliyevlə onların elə sayəsində bu müharibəni udduq. Bir yerə də gedəndə xarici dövlətə özümüz özümüzə xərcalət çəkirdik ki, doğu, torpağımızın yarısı düşməndədir. Şükür Allah ki, hamı sağzadır doldurdu. Çox sağ olun qardaşım. Təşəkkür edirik. Sizin... Çox sağ olun. Bir daha Allahdan şəfa diləyirik bizim qardaşımıza. Təbii ki, biz yenə də deyirik ki, onların bu günkü gündə göstərdiyi o igidlik idi, mərdlik idi ki, biz bu günkü gündə dünyaya tarix yazırıq. Minnətlər hamınıza. Gələn ayaqlarınız var olsun. Çox sağ olun ki, elə-belə yad eləməyiniz bizə milyondur. Çox sağ olun. Təşəkkür edirik. Azadlıq və itməyə şü xoş gəlmisiniz, sağ ol gəlmisiniz. Allah sayanları saysın. Mən Çazman Əbrashid Ağalıoğlu. 1-ci Qarabağ müharibəsinin veteranıyam, xüsusilə 4-cü yan daxili qoşunla tərkibində duran dahiyam. Keçənci illərdə siz savaştınız, döyüşdünüz. Bax, bu istəyərdim ki, bu 92-ci il Xocalı soyqırımından sonra getdim müraciət elədim. O vaxtda xüsusi təyinatlı polis dəstəsi var idi. Odastə qoşuldum. 94-üncü ilə qədər döyüşlərdə iştirak elədim. Təsvir olsun ki biz döyüşən vaxtında nizami ordu yox idi vahid komandanlıq yox idi. Pərakəndəlik var idi. Həm də Türkmənlan hava dəstələri vardı, bizimsə dostumuz yox idi. Bizə dəstək edən mərd yox idi. O izdən içə bizim çətin bir şəraitdə döyüşdük. Vahid ordumuzun olmaması bizim 1-ci Qarabağ müharibəsində biz məğlub deməzdik. Mən məğlub olmaq əslim olanla məğlub olursan. Biz təslim olmadıq. Biz atəşkəs elədik, ulu öndərimiz. Ondan sonra sabrlandı. Bu günü görəcəyik. Bu günə hazırladılar bizi. Ölkəni hazırladılar. İqtisadiyyatsız heç bir müharibəni udmaq mümkün olan bir şey deyil. O çıqana bizdə bütün dünyanın marağı var idi ki, biz Azərbaycan adlı ölkə olmasın. Çox şükürlər olsun Allah. Bir gecə oldu, amma küç oldu. Rəhmət Heydər Əliyevin gəlməsi Azərbaycanı xilas elədi. Bəli. Dövlətimiz, nəçə pəmir, yüz illər də bundan sonra Azərbaycanlılar bu öndərə minnətdar olmaqdılar. O, ki, Allahın bir kisidi idi Azərbaycan üçün. Onu da Allah şükür, ki, atasından yeri qalmadı. Verdiyi sözü tutdu. Ordunu qurdu. Müasir silahlarla təchiz elədi çox tanışıqlara apardı beynəlxalq səviyyədə o sənədlərçi lazım idi düşmənimizin həm də düşmənin hava dalarların gözünə soxmağa onu elədi. Mənim nəzərimdə əgər dünyada ədalət olsa, ədalətli dünya olarsa İlham Əliyev dünyanı idarə etməyə təqifəət eləyər. Mənim qəlbimdə o kişinin yeri, oçu ailəmizi ümmətlə. Mən öz oğlum da hal-hazırda və sərhad xidmətində xidmət edən bir oğlum var. Müharibədən öncə rəhmətlik Polad Taşımov, general şəhidimizdir. O şəhid olandan sonra bütün işin gücünü buraxdı. Yaxşı işi vardı, dübərt şəhərdə, özü hələ tərsillidir. Dedi mən gedirəm, elə getdim də ordadadır. Qubadda da Erməniləmlər zəbralar arasında 100 metrə, 90 metrə məsafə var. Mən İstəyərdim ki, e, siz Turan haqqında da biraz informasiya verəsiniz bizim izləyicilərimizə və Turana nə elər demək istəyirsiniz? E, siz dediyiniz sözləri çatdırmısınız vaxtilə, amma istəyirdim ki, bizim xəberexpress.az saytının mikrofonlarına, kameralarına səviyyəsin. Xəbər Express. Yenə dəyirəm, xoş gəlmisiniz. Mən Turanın Turan mənim bir dənə təxbac oğlum var. Onun da bir dənə dairəsi də var. Onların ruhiyəsində vətənpərvərliyi. Bəli. Biraz elə mən aşlanmışam. Mən nümunə olmuşam onlara, öncül olmuşam daha doğrusu, amma mən bu günlərin gecəy gündüz şükür eləyirəm ki, bizim çinimizdəki o lənətli gün cavanlarımız qaldıra bildi. İndi biz üzü açıq, ağzı açıq bəli. Hər bir yerə gedə bilirik, hər bir yerdə sözümüzü deyə bilirik. Təxirdən mən Azərbaycanlıyam. Bəli, bəli, bəli. Ulanlarımız demişlər ki, Mən həmişə fəxr etmişəm, bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Azərbaycan son 500 ildə deyimmi, son 200 ildə deyimmi, çar xan xətayından sonra ilk dəfədir ki, öz torpaqlarımızı, öz gücümüzə azad eləmək gücünü özümüzdə hiss elədik. Millət olduğumuzu isbat elədik dünyaya. Və dünyaya belə deyək ki, bir qalib dövlət, qalib bir millət yəğə gəldi. Bu da Təbii ki, Ali baş komandan, sərkərdə deyərdik. Böyük bir sərkərdə, dahi sərkərdənin təbii ki, təşəbbüsü ilə oldu. Biz sizlərə can sağlığı arzu Allah edirik. Olsun, Bəli. A -a. Biz millət, ordu, ordu millət. Mənim deyənməydim. Bəli. Biz 10 milyonluq, biz 50 milyonluq. Ümumiyyətlə Türk dünyasını görsək 450 milyonluq. Diz Turanladım mən qoymuşam. Niyə Turan qoyduğumu? Bəli təəllüdü ki Turan böyük Turancılıq Turan, inşallah o qurulacaq. Və mən, mən e, bir söz demək istəyirəm ki bu günkü gündə e, bizi vətənimizə bizi sevdirən məs e, bizim özümüzdə o sevgi vardı və bu cür nə insanlar bax bu cür nəvətədaşlarımızı görəndə daha da fəxr edirik və e, biz də bu günkü gündə e, mən fəxr edirəm ki Azərbaycanlıyam deyə bilərik. Gəlişiniz üçün təşəkkür edirik. Xayırb gəlmisiniz. Sayanlar da Allah sayar inşallah pop birliyi, bu möhkəmliyi qorub saxlamaq bizim üçün öndə bir vəzifə olmalıdır. Hamımız bir-birimizdən möhkəm yapışmalıyıq. Prezidentimiz dilə təmir yumuruq. O təmir yumuruq əsas bizim birliyimiz. O olmasa nə müharibə odanmazsan, nə yaşaya bilməsan. Çox şükürlər olsun. Çox şükürlər olsun. Allah ulu öndərimizə dərin rəhmət eləsin. Onun yerdə qalan ailəsin, bütün ailə üzvlərinin hamısını səli salamat eləsin. Allah prezidentimizə uzun bərəkətli, sağlam ömür versin. O bizə hələ çox lazımdır. Tamam, təşəkkür edirik. Mən gör vətən əmanəti, yurda əmanəti. Mən gör uşağı əmanəti, o dəmanəti. Əbəllə dəyərli izləyicilərimiz, bax bu 44 günlü müharibədə mən yenə də deyirəm, yəni təkcə cəfə bölgəsində olmadı səfərblik. Arxa cəfədə də millətimiz səfərblik göstərdi və onu qeyd etmək istəyirəm ki, Azərbaycan sənət xadimləri də hər zaman o gözəl ifaqalarını səsləndirdi və bizim əsgərlərimizə, bizim qəhrəmanlarımıza ruh yüksəltiyi bəxş etdi və bizimlə birlikdə Digər bir həmsöhbətimiz qonağımız var. Elçin Göyçaylı. Və Qubadlının dağları gözəldir, yaylaqları, bax belə bir gözəl ifa səsləndirdi və ə, izləmə rekoru qırdı artıq. Mən istəyərdim ki, ə, bizim ə, Turan danışsın, ə, bizim ə, biz dəyərlı müğənnimiz haqqında, Elçin haqqında həmin ifanı yəqin ki, eşitmişdiz sizdə. Nələr deyəcəksiniz? Belə Allah canına sağələsīn Elçin qardaşımızın. Elçin qardaşımız da Belə deyək, yəni siz bayaq vurğuladınız kimi arxa cəfədə vuruşdu. I, bu belə deyək, bütün insan, beləcə insanlar, əhval-ruhiyyəsin, belə deyək, vətənpərvərliyi deyə, və və, və yəni, ortaya qoydu və öz köməkləri ilə də. Bə. Yəni Elçin qardaşımızın da səsi sonrağa gəlib çatırdı bizlərə. Bə. Bizim gün, belə deyək, Göyçayımızın adı ilə, Oğuz Azərbaycanımızın adı ilə və alınan torpaqlara özü o, belə deyək, öz qoşuldu, xoş ifalarıyla belə fikirləşib dəstək oldu. Dəstək oldu. Allah canını sağ eləsin. E, mən istəyirəm Elçin də bir iki kəlmə desin, amma imprizasiya e, olacaq bir e, bənd həmin ifanı səsləndirəsən. Əvəllər e, xoş gəlmisiniz. Turanla uşaqlıqdan dostluq tanışıq, qəhrimizdir. Təhr edirəm Turan qardaşımdan. Allah şəhidlərimizə rəhmət eləsin deyirəm. Qardaşlarımıza can sağlığı, sağlam olsunlar pubedər bizimlə əlimizdən gələn qozumuzu eləmişik qardaşlar. Bu həmçinin də informasiya savaşı idi. Ə, bütün mətbuat işçilərinə mən təşəkkür edirəm və nəinki incə sənəd xadəm bütün hər kəs yenə bir daha söyləyirik ki, səfərblilik də oldu. Amma ə, bizim izləyicilərimizdir ki, İmpirzasi bir balaca bənd qazimizin evində sən həmin ifanı səsləndirəsən. Həmin Qubad dağları. Bəli. Ay Qubadın dağları gözəldir, ay lağları. Boşaltdı torpaqları, Erməniyə çaqları, boşaldın torpaqları, Erməniyə çaqları. Ay biz gedirik Qabaqda düşməni dağda dağda. Köçəsə Zəngəzur eli bizimdir Qarabağda. Biz gedirik Qabaqda düşməni dağda dağda. Köçəsə Zəngəzur eli bizimdir Qarabağda. Qarabağda. Bəli, e, və onu da qeyd eləmək istəyirəm ki, hər də Azərbaycanlı varsa, hər də türk varsa ona toy bayram yarası. İntikamı alınmasa şehitlerin balasıdır. Necə sən? Əli Şan da sağ ol. Cə nə keç yaşındır? Neçə yaşındadır? Gecə. Gecəlanda cavab verəcəyəm. Neçə yaşındır? Açılışınca. Hazır. Aynandır. Son qələbə çolmasa. Səqlan. Sən vatanabatı yurdumabatı əskər ocaqabatı ocaqabatı əskər vətənabatı yurdumabatı ruhiyə eldarqızə rəşad tərlanoğlu xəyyam mərmanov xatirə məmmədova xəbər ekspress.az saytı